Azərbaycan İtaliyadan 10 ədəd M346 təlim döyüş təyyarəsi alıb. Bu barədə Rusiya internet mənbələrində məlumat yer alır. Alenia Air Maki M346 Master. Əvvəlcə pilotların döyüş hazırlığının yüksəldilməsi üçün nəzərdə tutulurdu və İtaliyanın Leonardo Aircraft şirkəti tərəfindən istehsal olunur. Təyyarə ilk uçuşunu 2004-cü ildə keçirib. O vaxtdan bəri İtaliyanın və bəzi digər ölkələrin hərbi hava qüvvələri bu təyyarədən alıb. Hazırda İtaliya hərbi hava qüvvələrinin silahlanmasında 18 belə təyyarə var. Singapur 12, İsrail 30, Polşa isə 8 M346 təyyarəsi alıb. Azərbaycan da Leonardo Aircraft şirkətinin müştəriləri arasındadır və Müdafiə Nazirliyi ilk dəfə 2017-ci ilin mayında hərbi hava qüvvələrinin silahlanmasına daxil olan yeni nəsil M346 təyyarəsini nümayiş etdirib. Lakin o vaxt Azərbaycanın İtaliyadan neçə təyyarə aldığı göstərilməmişdi. İndi Rusiya mənbələrində göstərilir ki, Azərbaycan Leonardo şirkətindən 10 təyyarə alıb və daha 15 təyyarə sifariş verib. Təyyarədə 2 turboreaktiv mühərrik quraşdırılıb və bu mühərriklərin sayəsində M346 saatda 1050 km-ə qədər sürət yığa bilir. Şirkət təyyarəni daha da təkmilləşdirərək onu təlim döyüş təyyarəsinə çevirib. M346 təyyarələrinin təlim döyüş versiyası qanadaltı asmalarda 3 tona qədər ağırlıqda cəmi 5 bomba daşıya bilir. Leonardo şirkətinin Azərbaycana satdığı və satmağa hazırlaşdığı təyyarələrin neçəsinin təlim məşq, neçəsinin təlim döyüş təyinatlı olduğu məlum deyil. Lakin ehtimal edilir ki, bu təyyarələrin əsas qismi məhz təlim döyüş təyinatlı olacaq. Çünki pilotların döyüş hazırlığı üçün o qədər də çoxsaylı təyyarələrə ehtiyac yoxdur. Azərbaycansa son illər öz hərbi hava qüvvələrini müasir döyüş təyyarələri ilə təchiz etməyin müxtəlif variantlarını, o cümlədən Pakistan-Çin istehsalı olan JF-17 qırıcılarının alınmasını nəzərdən keçirib. Belə situasiyada İtaliya istehsalı olan yüngül təlim məşq təyyarələrinin təlim döyüş versiyası Azərbaycan üçün tamamilə sərfəli variant kimi görünür. Həmin təyyarələri İsrailin köməkliyi ilə daha da təkmilləşdirmək və döyüş imkanlarını genişlətmək olar.